Mpox virusunun yeni ştammı sürətlə yayılmağa davam edir. Virus Kongo Demokratik Respublikasının sərhədində narahatlığa səbəb olub. Səhiyyə rəsmilərin sözlərinə görə yeni ştamm insanlarda ölümlə nəticələnən ağır xəstəliklərə səbəb olur. Epidemiya cinsi əlaqə nəticəsində yayılır, lakin dəridən dəriyə yaxın təmas yolu ilə də ötürülə biləcəyinə dair sübutlar var. Mütəxəssislər deyir ki, yeni ştammın digər ölkə sərhədlərində yayılma ehtimalı yüksəkdir. Xəstəlik hava limanları vasitəsilə yayılır. Yoluxmuş şəxslər sərhədi rahat şəkildə keçə bilər, çünki nəzarət işləri aparılmır deyə əyalətin səhiyyə şöbəsinin əməkdaşı bildirib. Ümumdünya Səhiyyə Təşkilatının rəsmi məlumatına görə, Kongo Demokratik Respublikasında bu il təxminən 8000 hadisə, 384 ölüm qeydə alınıb. Onlardan yarısı 15 yaşdan kiçik uşaqlar olub.